Bugünkü hadisələrlə bağlı fikrimi bildirmək istəyirdim. Bir ana kimi, bir Azərbaycan qadını kimi, xalqını sevən vətənpərvər bir övlad kimi. Əvvəla onu qeyd etməliyəm ki, bugünkü hadisələr bizim uzun müddətdir həsrətində olduğumuz günlərdir. Ki yəni bu xalqımızın, millətimizin qələbə günlərini biz yaşayırıq. Bugün bizim az yaşlı, yəni Gəncə hadisələrində, Gəncə qətliamında şəhid olmuş az yaşlı balamızdan tutmuş ahıl qocalarımıza qədər qələbə uğrunda, torpaq uğrunda döyüşən əskərlərimizdən tutmuş dinc əhaliyə qədər bu günlərdə qanı tökülmüş xalqımızın hər damla qanı ilə Azərbaycan tarixinin zəfər səhifələri yazılır. Bizim bir gözümüz gülür, bir gözümüz ağlayır. Bugün Azərbaycan xalqı artıq öz kamilliyini, öz həmrəyliyini göstərdi. Hər bir təbəqədən olan insanlar, hər bir partiyanın nümayəndəsi bir hədəfə vurur. Ali Baş Komandanımızın yönəltdiyi hədəfə. O hədəf haqq yoludur. O hədəf bizim qələbə yolumuzdur. Biz bugünü uzun illər gözləmişik. Hər evdə, hər ailədə, şəxsən mən 5 oğul anasıyam. Mənim övladlarımın yaşı ilə bərabərdir bu Qarabağ həsrəti, torpaq həsrəti. Və bizim ailədə biz gözümüzü, uşaqlar gözünü açandan o ruhda tərbiyə alıblar. Biz bacardığımızı eləmişik. Qarabağ atlarının, cinsinin qorunub saxlanması yolunda ailəliklə demək olar ki, mübarizə aparmışıq. İstər xarici ölkələrlə o mənfur düşmənimiz ki, torpaqlarımıza sahib olduğu kimi onun sərvətlərinə də sahib olmaq istəyib. Yəni, bizim ailə kimi bütün Azərbaycan ailələrində bu mübariz hiss olub və biz o gözəl mahnılarımızı, torpağımızı tərənnüm eləyən mahnıları, o Qarabağdan olan xadimlərimizin əsərlərini oxuyarkən, dinləyərkən, onları eşidərkən bir niskil hissi yaşamışıq. Amma bugün biz onları ayrı cür dinləyirik, ayrı cür qulaq asırıq. Onlar qarşısında borcumuzu vermiş sayırıq özümüzü. Bugün Azərbaycan xalqı öz kamilliyini nümayiş etdirdi. Bugün Azərbaycan xalqı, Azərbaycan ordusu öz yenilməzliyini, öz müzəffərliyini nümayiş etdirdi. Bu yolu biz artıq 30 ilə yaxındır ki, gəlirik. Hər sahədə, istəyir döyüş sahəsində, istəyir təhsildə, istər xarici ölkələrdə yaşayan, xarici ölkələrdə fəaliyyət göstərən diasporlarımızın işində, İstəyir sosial şəbəkələrdə biz artıq millətimizin nə qədər kamilləşdiyini görürük. Bu qürur verici haldır. İnşallah ki, qələbə bizimlədir. Biz möhtərəm prezidentimiz İlham Əliyevin ətrafında bir daha sıx birləşməli olduğumuzu bugün zərurət kimi qarşımıza qoymalıyıq. Hazırda sosial şəbəkələrdə fake xəbərlər yayan, yalanlar uyduran, artıq sözü qurtarıb nağıllar danışan düşmən və onun havadarları cürbəcür xəbərlər yayırlar. Yəni, bu erməni xalqının başını allatmaq üçün olan xəbərlərdir. Çünki Azərbaycan xalqı daha heç bir yalanlara inanmaz. Bizim yeganə həqiqətimiz var. Biz torpaqlarımızı alacağıq. Biz prezidentimizin ətrafında sıx birləşib, qələbəyə doğru gedirik. Haqq bizim tərəfimizdədir. Qarabağ Azərbaycandır.